Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məxrəsə bağında 5 mərtəbəli binanın 3-cü mərtəbəsində konkret 5 otaqlı mənzil satılır. Qiyməti 110 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda otaqlardan birini görürsünüz. Bu otağın ölçüsü 6'nın 3'ədir. Təmiri ortadan yüksəkdir. Bəzi yerləri ola bilsin nəzərə almasaq. Burada isə deməli ikinci otaqdır. İkinci otaq 4'ün 4'ədir, bu cürdür. İndisə balqonuna çıxıram. Deməli, balqonun uzunluğu 10 metr. Eni isə 1.3'dür. Bax, bura deməli balqonudur, bu cürdür. 5 mərtəbəli bina... 5 mərtəbə, bağışlayayım, 5 otaqlı mənzildir. Qiyməti 110 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Dediyim kimi, Məxrəsə bağında yerləşir. Bax, hal-hazırda, deməli, mən böyük otaqdan çıxdım. Hal-hazırda, bax, burada yerləşirəm. Bura koridordur. Koridorun uzunluğu harcısa 7 metrdir. Bəlkə də bir balaca çoxdur. Bax, onun ölçünü ona görə deyirəm ki, ola bilsin videoda bir balaca böyük görsənsin. Ancaq burada harcısa 7-8 metrdir, en 2 metrdir. Bura isə 3-cü otaqdır. 2 otaq deməli 4-ün 4-ə, 1 otaq 6-ın 3-ə. Çox yaxınlıqda 16 və 22 nümrəli orta məktəblər yerləşir. Bundan başqa, deməli, bir neçə obyektlər yaxınlıqda yerləşir. 17 nümrəli marşrut binanın çox yaxınlığından işləyir. Bura isə deməli 3-cü və 4-cü otaqdır. Bax, bu 3-cü otağın, 4-cü otağın uzunluğu 6, eni 4 metrdir. O tərəfdə açıq tiplidir balqon, ancaq burada bağlı tiplidir. Bu balqon yerinə qədər 6 metrdir. Bura isə bax, deməli balqon olub, bax, dilə açıq tipli, ancaq hal-hazırda bağlıdır. Bax, belə bir konkret 5 otaqlı mənzilin, eyni zamanda 3-cü mərtəbə Leningrad proyektli qiyməti 110 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə 5-ci otaqdır. 5-ci otaqda olduğu kimi, yəni 4-cü otaqda olduğu kimi balqon otağa birləşdirilib. Buranın da ölçüsü 6'nın 4'ədir. Balqon yeri nəzərə almıram. Yəni o söz onu nəzərə almadan dedim. Yenidən deməli təmirini sizə göstərim. Eyni zamanda gördüyünüz kimi pol taxtadır. Yəni başqa material deyil. Gəncə şəhərində Məxrəsə bağında yerləşir. Bura isə deməli mətbəğidir. Mətbəğin 5'in 4'ədir. Böyükdür. Stil sistemi Aristondur. Mətbəx mebeli evdə qalacaq. İndi isə yenidən deməli mən sizə mətbəğini göstərirəm. Bax, belə bir konkret 5 otaqlı mənzilin qiyməti 110 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. 3 tonluq su bakı var. Bax, bura isə deməli hamamıdır. Bu cürdür. Bura isə bu zonadır. Qapısı dəmirdir. Hal-hazırda qapıdan giriş hissəsini göstərirəm. Bax, belə sizlərə uğurlar.